Deməli bu əlimdə gördüyünüz şey bambu ağacındandır və bu yeməkdir. Bəli, yeməkdir. Bunu bizə Vyetnamlı dostlarımız verdilər. İçində göstərim. İçində düyü var. Deməli belə çəkirsən, belə bunu çıxardırsan və içindən bu rəng düyü çıxır. Yaxşı, göstərim. Vyetnamda bu vaxta qədər yediyim bu oxşar dönəri və KFC-nin çıxmaq şərti ilə ən maraqlı yeməklərdən biri oldu. Və bunu baxırsan, duzlu araçdır. Belə. Düyüdür, təbii rənglədir, yəni rənglənmiş, boyanmış deyil, təbii rəng. Baxırsan bax. İçində də balaca çərəzlər var. Nə çərəzdir bilmirəm, amma qəşəngdir. Nečim ona ne? Anya demiş. Egzotika.